hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Polis Gedin. Cəmaat narazılıq elə öz başına alıb. Sənədsiz tikirlər. Gedin, rahat edin ki, budur. Gedin o cəmaatın başının üstündə, onda görür olacaq. Gedin, gedin. Gəlin, gəlin. Ay, qardaş, səni bura böyük kimi göndəriblər. Ay, sağ ol, bir qardaş sən. Telefonun var, yoxsa verim sənə. Onda sən gələb görüşlərdə, deyilən ki, cəmatı qoymur. Demişəm, deyilən ki, cəmatı qoymur. Demişəm, sən bu cəmatı niyə deyirsən? Boşu-boşu yazıqdır fəylə. Deyə ölür ayaq üstündə. Lazımdır. Qazını qoymaz ki, qazını. Hə, yox. Dava eləmişsən fəylə. Dava eləyirəm, özə necə lazım deyirəm. Bağaçlar nə edəcəklər? Qıracaqlar. Bu boyda torpaqdan ötürü ölürsünüz. Milyonları vermişsiniz. Gedin onları alın da. Komamsan, bax bu yolun ortasında birlik var. Gələn maşınlar hamısı o və deyir, parça-parça olur qabağa. Gecəsi var, gündüzü var, bax burada. Bir dənə orda kütüzlərdən yoxdur, daşı qoydum üstünə. Gələn maşınların hamısı altı deyir. Bir maşın gəlsin, həyətə keçə bilmir. Bunları daş qoymuşlar, daşa düşür aşağı. Daş dağına düşür, maşın deyil, düşür yükün içinə. Belə olmaz ki, gəlsinlər, belə şeylərə baxsınlar. Belə şeyləri düzəksinlər. Ağaclar görünür. Biz ağacları burada əkirik, bax, balaca-balaca ağacları əkmişik ki, təzədən yaxşılıq olsun. Biz əkirik, böyüdürük, onlar gəlir, hamısını kesib atırlar. Belə şey olar. Gəlirlər yalanan, ora, bax, bura. Gəldilər, keçən il ocaq qurdular, yandırdılar ki, ağac özü başına qurusun, bir də bir şey tiksin. Bax, bu ağacı. Yandırdılar, tiksinlər. Biz vətəndaşlar əkir, bax, bir dəxilə ağacları əkmişik ki, yaşırlıq olsun, uşaqlar oynasın, altında otursun. Görmək bilə salınlar buraları. İlk ki, burada baxçamız var, onda yayda, istəyirə, hamı çıxırıq, otururuz, gibiyə salalım. Onun üzərində gəlirlər, 2 metr tikirlər, zibilçilər üçün yer tikirik ki, çay içməyə. Sonra olur kafe. İndi də gəlirlər, 17 mərtəbə bina tikirik, onun istixanəsini tikirik. Mən bilmirəm, bu dəmir yolunda 20 metr aralı hər yerdə demək ki, ev olmaz, tikinti olmaz. Biz də hansı dövlətdə, hansı dövlətdə yaşayırız ki? Bizim üçün olmaz, ancaq başqaları üçün olar. Elə şey olur mu? Tikintini hansı şirkət aparır? Tikintini heç bilmirik. İndi gəlib, hansı şirkət aparır burası? Bir səfə icra hakimiyyəti. Bu bir işlər qatələr, bu bir icra hakimiyyəti. Bu icra hakimiyyəti gəlsin ki, bu cəmaat yayda had otursun. Bura bax, bura bizim zibilxanamız. Bir kere baxça, bir balaca burada baxça var. Uşaq oynayır, böyük oturur. Biz alımızı, ayağımızı uzadıb belə çıxır. 70 yaşında adamam, 80 yaşında adamdır. 70 yaşında adamdır. Harada çıxır? Hələ soğumdur, heç kim çıxır. Hələ bir üçü götürmək lazımdır. Hər gecindən biri gəlir, bir başında sökür. Bu işi böyle. İki gün sonra birisi gelip bir maşın taş götürür. Ben ne bileyim,
Nə tikirəm? Olmaz axı belə şey.